Mən düşünürəm ki, biz buradan təmizlənib gedəcəyik. Qəribə bir energetika var. Bu tarix millətin yenidən doğuluşunun rəmzi tarixi olacaqdır. Əlimi torpağımıza çəkdim, əlimi sonra üzümə çəkdim. Mən hesab edirəm ki, ən böyük salavat buydu. Mən getdim, gördüm, bu cür deyil. Yəni, kök çox dərinlərdədir. Gələn bu vaxtı bizim imkanımız olacaq ki, Xan kəndinə, bax, buradan Ağdamla keçək, gedək. Ki biz bura heç cür gələ bilmirdik. İlk səfərim idi. Bugünkü günü bir tarix olaraq yazmaq lazımdır, çünki biz unutqanıq. Ağdamda mina təmizləmə əməliyyatlarından sonra toplanmış minaların partladılması əməliyyatı həyata keçirilir. Yazılan tarix bir neçə ay əvvəl Azərbaycanın işğal altında olan torpaqlarının Ermənistan işğalçılarının azad edilməsi əməliyyatı ilə başladı. Aktiv döyüş fazası ilə işğalçının gücünün Azərbaycanın gücü qarşısında tükənməsi ilə Ağdam öz sahibinə təslim edildi. İndi Azərbaycan bu torpaqları dirçəltmək, canlandırmaq işini həyata keçirir. Həm də həyatımızda bu silinməz izləri media vasitəsilə yaymaq, Azərbaycanın dövlət olaraq necə böyük işə imza atdığını hər kəsə, dünyaya çatdırmaq işi üzərimizdədir. Bu işin daha müfəssəl təşkili üçün bir qrup media rəhbərləri və sosial media aktivistlərinin Prezident İlham Əliyevin göstərişi ilə işğaldan azad olunmuş Ağdam rayonuna səfərə təşkil edilib. Prezidentin köməkçisi Hikmət Hacıyevin rəhbərlik etdiyi heyət geniş tərkibli olub. Kütləvi informasiya vasitələri nümayəndələri, mina təmizləmə əməliyyatı, dağıdılmış abidələr, qəbirlərlə tanış olub və Şahbulaq qalasına səyahət təşkil edilib. Tanışlıq isə müxtəlif təsirotlar yaradırdı. İlk olaraq məscidlər, türbələr və ziyarətgahlarla tanışlıq. Götürmək istəmirdim, amma özümü saxlaya bilmədim. Götürdüm, torpaqdı yerdən götürdüm, əlimi sürtdüm, əlimi torpağımıza çəkdim, əlimi sonra üzümə çəkdim. Şükür duası elədim. Mən hesab edirəm ki, ən böyük salavat buydu. İndi biraz da götürmüşəm Noruz bayramıdır, Qara bayramıdır. Dünyasının həsrətlə köçənlərimiz var. Səmən də onların qəbrinin üstünə tökməyə də dünyada köçənlərin. Onlar bu torpağın həsrəti, əsas torpaqdır. Qarabağın azadlığı üçün yaradılan bu təşkilatın duaları və salavatı müqəddəs missiyanın başa çatması ilə pak olduğunu göstərdi. Mən düşünürəm ki, biz buradan təmizlənib gedəcəyik. Bəlkə də bir müəyyən günahlarımızı böyük getməliyik. Bir şey dərk eləməliyik ki, bizim yaratdıqlarımız onları uçurtmaq çox asandı. Onları qorumaq çətindir. Hər halda böyük gündür. Böyük qələbədir və bu qələbəni yaşatmaq lazımdır. Torpaqların geri alınmağı təkcə belə deyək, fiziki, maddi hadisə deyil, çox böyük ruhi hadisədir, mənəvi hadisədir. Millətin beli qalxdı, dikəldi. Sonra şəhidlərimizin ruhu sevindi. Allah hamısına rəhmət eləsin. Qəribə bir energetika var, yəni insan qəribə bir hal keçirdir bura baxanda. Çünki biz çox təsəvvür eləmişik o anı ki, gəlib ilk dəfə işğaldan azad olunmuş torpaqlarımızı görəndə nə hiss keçirəcəyik və deyim ki, heç nəyə oxşamır. Daha sonra Ağdam məscidi. Ağdam Universitetinin müəllimi Şəfəq xanımın məscidə gətirdiyi Quran vardı. Ağdamlı ailəmin həm həsrət hissini, həm fərəh, qürur hissini, həm də ki, onların dualarını özümlə birlikdə gətirmişəm və bugün səhər mən evdən çıxanda 71 yaşlı anam məni səslədi və əlimdə gördüyünüz o Quranı, hansını ki, Məkkə şəhərindən gətirmişdi həc ziyarətindən, onu mənə verdi və xahiş elədi ki, onun adından Ağdam məscidinə, onun artıq 30 ildir görə bilmədiyi Ağdam məscidinə hədiyə eləyim və bununla mən ona verdiyim sözü yerinə yetirdim. Bayaq dediyim fərqli hisslər məsələsi Ağdam Dram Teatrının yanında da oldu. CBC televiziyasının xəbərlər departamentinin rəhbəri Səadət Məmmədovanı gördük. O Ağdamda doğulub, onun uşaqlığı Ağdamda keçib. Novruz bayramı zamanı o buralarda ailəsi ilə birlikdə gəzməyə çıxırmış. İndi buraya işğaldan sonra səməni və gül dəstələri gətirib. Bu onun üçün ən yaxşı Novruz bayramı olacaq. Qəhərlənmişdi, danışa bilmədi. Daha sonra yol Azərbaycanın ərazi bütövlüyü yolunda canından keçmiş şəhidlərimizin dəfn olunduğu məkana istiqamətlənirdi.
Burada bir məsələ yada düşür. Məsələn, Ağdama səfər zamanı həm də media qurumları rəhbərlərini və kütləvi informasiya vasitələri, sonra sosial mediada çalışan insanların bura gəlməsi, həm də bizim tariximizlə, ermənilərin törətdiyi bu izlərlə yerində tanış olmaq deməkdir. Deməli, əvvəllər biz sadəcə informasiyanı məsafədən alırdıqsa, indi biz özümüz gördüyümüzü burada çatdıracaq. Deməli, burada informasiyanın çatdırılması məsələsində də daha keyfiyyətli və daha əhatəli bir məsələlər olacaq. Və bununla da biz tariximizi daha yaxşı digər yerlərə, digər ölkələrə, digər media qurumlarına çatdıra biləcəyik. Jurnalistlər gəlmək istəyir, işləmək həvəsi var, bacarığı var. Sadəcə olaraq dövlət strukturlarından əlaqələri daha düzgün qurmaq lazımdır. Yaxud onlar daha açıq olmalıdırlar ki, bura gəlmək və tez-tez hər bir hadisəni işıqlandırmaq mümkün olsun. Bir var bütün bu vəhşiliyi ekran qarşısında izləyirsən, kadrlardan görürsən, bir də var gəlirsən, ayağını basırsan bu torpağa və burada olan bütün vəhşiliyi öz gözlərindən görürsən. Və bu səfər bizim üzərimizdə bir jurnalist kimi çox böyük məsuliyyət qoyur. Yəni biz son damla qanımıza qədər, necə ki, bax, biz dayandığımız bax, bu yerdə şəhidlərimizin qanı tökülür, qazilərimizin qanı tökülür. Son damla qanımıza kimi jurnalist olaraq biz də mübarizə aparmalıyıq. Əlbəttə bu hissilə olan məsələ deyil. Bu peşəkarlıqla bağlı olan məsələdir. Mən getdim, gördüm, bu cür deyil. Yəni kök çox dərinlərdədir, lövbər çox dərinlərdədir. Tarixin içindədir, bugünkü gerçəklikdədir, düşüncə tərzindədir. Ona görə bu məsələlərdən bəhs eləyəndə elə sadəcə tənqidi deyil, ifşa edici, qiymətləndirici ifadələr verib keçmək olmaz. Xüsusən biraz publisistik düşüncə tələb eləyir. Məlumatları verəndə, yəni qaynaqların təzəliyini, dəqiqliyini, mötəbərliyini nəzərə almaqla yanaşı, onun arxasında, bu hadisələrin arxasında dayanan mahiyyət var. Onu dürüst ifadə eləmək lazımdır. Biz burada olmayanda bu şəhidlərin cənazəsi burada olubdur və onların ruhları bu narahat şəhəri dolaşıb, qoruyub, mühafizə edib və nəhayətində biz gəlmişik, o ruhlar indi rahat ola bilərlər. Mən düşünürəm ki, biz buradan təmizlənib gedəcəyik. Qəribə bir energetika var. Bu tarix millətin yenidən doğuluşunun rəmzi tarixi olacaqdır. Əlimi torpağımıza çəkdim. Əlimi sonra üzümə çəkdim. Mən hesab edirəm ki, ən böyük salavat buydu. Mən getdim, gördüm, bu cür deyil. Yəni, kök çox dərinlərdədir. Gələn bu vaxtı bizim imkanımız olacaq ki, Xan kəndinə, bax, burada Ağdamla keçək, gedək. Ki biz bura heç cür gələ bilmirdik. İlk səfərim idi. Bugünkü günü bir tarix olaraq yazmaq lazımdır, çünki biz unutqanıq. Azərbaycanın tarixi qələbə yürüşünü fəxrlə seyredən, tarixən yürüş və qələbələrin şahidi olan 18-ci əsrin Şahbulaq qalası. Mənim üçün iki əsas məsələ var idi. Birincisi, bu dağıntıların miqyasını görmək və təbii ki, media rəhbərlərinin hər birinin bunu öz təhlili və öz baxışı var. Yəni, qəbirlərin dağıdılmasını görmək, dağıntıların miqyasını görmək, ümumiyyətlə, yəni, bir insan necə belə bir şey deyə bilər, bir etnos necə belə bir şey deyə bilər, bunu görmək və ikinci isə bizim bu qədər torpaq aldığımızı görmək, yəni o real, o torpaq alınan torpaqların nə qədər çox olduğunu məhz bura gələndə görmək olur. Haqlı deyirsiniz ki, biz uzun illər bax, bizim olan bu torpaqlar haqqında, bu ərazilər haqqında informasiyaları çox təəssüflər olsun ki, düşmən mediasından, erməni mediasından alırdıq. Çünki biz bura heç cür gələ bilmirdik, işğal altında olan bölgələr idi. Amma artıq biz hər şeyi gəlib gözümüzlə görürük. Enerjini torpaqdan ki, hiss edirsən, bu qədər acını hiss edəndən sonra fikirləşirsən ki, yerinə yeksən olunmuş bax, bu ərazinin əslində dünənini göstərmək lazımdır. Bugününü tarix olaraq yazmaq lazımdır və sabahını isə arzularımızı reallaşdırmaq lazımdır. Bax, mənə də gəlir ki, əslində dünən bugün sabah sözü, ifadəsi və fikri burada bu saat yerindədir. Çünki dünənimiz var idi, o dünəni yaddan çıxmamaq, çıxartmamaq üçün mütləq çox işlər görülməlidir. Yəni, yaddaş artıq kitablardan, tarix kitablardan yaddaşlara, beyinlərə köçürülməlidir. Daha sonra bugünkü günü bir tarix olaraq yazmaq lazımdır. Çünki biz unutqanıq və bu unutqanlıq artıq bu unuda bilməyəcəyimiz ən son bir mərhələdir. Sabahımızı isə mütləq qurmaq naminə dünəni və bugünü saxlamalıyıq. Qaladır, döyüşkən ruhun göstəricisidir.
eyni zamanda müdafiə edir öz xalqını, öz millətini, öz əhalisini. Tarixən qalalar belə olur. Biz illər ərzində özümüzü müdafiə edərək həm də düşmən üzərində qələbəmizi necə olacağını cızdıq və bunu fikirləşərək bu illər ərzində, yəni Ağdam işğal olunandan sonra bu illər ərzində həm siyasi, həm döyüş meydanında biz necə uğurlu işlədiyimizi göstərdik.